Azərbaycanın nəğməkar şairəsiyəm. Çox çəkin vəziyyətdə yaşayıram. 76 dənə mahnının müəllifiyəm. Bağban məni yaralamanın muğamında bütün dünyada muğamda oxuyur. Alim Qasımovdur, Arif Babayevdir, Məsum İbrahimdir, Külür Xasiyev kimi şəxsiyyətlər oxuyur. Ancaq mənim adımı çəkmirlər. Çox pis vəziyyətdəyəm. Bu yaxınlarda qolumu da sındırmışam. Oğlum, həkimə gözlərim görmür mənim, açıq deyim sənə. Gözlərim görmür, indi həkimə gedirdim. Həkim də deyir ki, 800 manat gətir, bir gözünü operasiya edin. Maaş almırıq, çox çətin və evim, eşiyim yoxdur. Yaşlılar İttifaqının üzvüyəm, Dünya Azərbaycanlar Konqresinin üzvüyəm, YAP-ın üzvüyəm, ancaq bu vəziyyətdə yaşayırıq. Bu polis də tutub aparsın məni. Azərbaycanın o tanınmış şairəyim 50-ci ildən 50 min şeirim çap olunur. Bir o qədərlə çap olunması vəsiyyətim yoxdur, pulum yoxdur ki, o boyda çap eləməyə. Allah sənin can sağlığı versin. Vəziyyətim pisdir.